Salam əzizim, bugün Binə qəsəbəsində belə bir gözəl evimizin çəkinə gəlmişik. Evimiz çox təəccüblü satılır. Evimiz gördüyünüz kimi qəşəng, şəxsi tikilidir. Beton kəmərinə qədər verilib, şəxsi tikili, akif sənədli evdir. Vaqif küçəsində, düz yolun üstündə. Və qardaşlar, evimizin qəşəng belə bir həyət yanı sahəsi var. Gördüyünüz kimi yay üçün oturduğu bir bisetkası zadı. Evimizin qazı var, işığı var, şirin suyun xəttinə qədər var. Həyətin metdağına qədər vurulub. Həyət yanı sahəsini sizə bir tanış eləyək və evimizin arxa tərəfində bir bağı var. Qəşəng bir bağı var. Onu da gedək sizə tanış və sonra da evimizin içini sizi tanış eləyək. Və qardaşlar, gəldi belə bir evimizin arxasında qəşəng belə güllü çiçəkli belə bir yeri var. Gördüyünüz kimi evimiz, yəni dediyim kimi 3 sot yarımı içində çox təcili satışa çıxdı. Evimizin qiyməti nədir? İnşallah sonunda sizə deyəcəm. Evimiz obşi 6 otaqdan ibarətdir. Və əziz izləyicilər, buradan daxil olan qəşəng bir koridor sistemi var. Və burada da evimizin gördüyünüz kimi qəşəng belə bir zalı var. Və qardaşlar, buradan belə çıxanda qəşəng belə bir otaq və bu da evimizin növbəti bir otağı. Evimizin bütün kombi xəttlərinə qədər çəkilib. Və burada da evimizin sanitar sanuzel xidməti birinci mərtəbənin. Və əziz dostlar, evimizin ikinci mərtəbə daxil olduq. Evimizin demək olar iki otağı birinci mərtəbəsində, sanitar qovşağı hamısı birinci mərtəbəsində. Evimizin kuknasında hal-hazırda ailə olduğunu seçə bilmədi. İnşallah onu da sizə göstərəcəm. Evimiz obşi 6 otaqdan ibarətdir əziz dostlar. Gördüyünüz kimi qəşəng belə bir otağı var. Evimizin gördüyünüz kimi kombi xəttinə qədər çəkilib hamısı. Bu da evimizin qardaşlar qəşəng belə bir balkonu. Balkondan söz ola bilməz. Çox səliqəli səhman, tələsin. Belə gözəl evin sahibi olmaq üçün bizlə əlaqə saxlayın əziz dostlar. Evimizin otaqları çox genişdir. Bax, bura baxın. Evimizin otağının genişliyinə baxın qardaşlar. Evimiz təcili 190 mindən təcili 155 minə enib. 155 minə. Bu da evimizin digər otağı. Bu da evimizin növbəti otağı. Evimizin kamera sisteminə qədər var idi əziz dostlar. Qazı, işığı, suyu daimidir və evimizin gedək sizin kuknayla tanış eləyək. Və əziz dostlar, dediyim kimi bu da evimizin birinci mərtəbə mətbəx. Mətbəxinə gözəlliyinə bir baxın əzizlərim. Yəni superdir, yəni evimiz yenə dediyim kimi təcili 190 mindən təcili düşdü 155 min manat. Və qardaşlar, dediyim kimi Vaqif küçəsində düz qapısının ağzına asfalt keçir, marşrut qapısının ağzına keçir. Evimiz arxiv sənədi, qazı, işığı, suyu daimi 190 mindən təcili ev yiyəsinə pul lazım olduğuna görə 155 minə enib. Real alıcı inşallah real qiymətə endirim olunacaq. Allah satana da xeyir versin.